Hikmət müəllim, ilk öncə komandamızın U13 liqasında ikinci yer qazanma münasibətinə təbrik etmək istərdik və sizə bir sual vermək istərdik. Bu mövsümü necə dəyərləndirərdiniz başçılıq etdiyiniz komanda üçün? Bu mövsümü mən belə də həm uğurlu dəyərləndirərdim, həm də bir balaca bəxt amilinə görə uğursuz dəyərləndirərdim. Nəyə görə? Çünki böyük, biz o finala gəlib çıxana kimi böyük əziyyətlərdən keçdik. İki öncə qrup mərhələlərində oyunlarda uğursuz start götürmüşdük. Sonra yeni komanda toparlanıb öz oyunumuzu tapdı və ardıcıl qələbələrlə final mərhələsinə çıxdı. Final mərhələsində uğurlu startda 4-1 final mərhələsində kimi irəlilədi. Orada bizim ağır oyunlarımız oldu. Xəzər Lənkəranla 4-1 final mərhələsində bir sürü hesabında irəlidə olarkən oyunun sonunda top buraxaraq oyunu əlavə vaxtlara getdi və Allahın köməkliyi ilə 11 metrələrlə yarım finala çıxdıq. Yarım finalda mən deyərdim ki, ən ağır oyunumuzu keçirdi. Əsas rəqiblərimizdən biri olan Neftçi ilə görüşdük. Həmən oyunda da qələbə qazanmalıydıq, lakin şanssızlıq üzündən oyunun son dəqiqələrində 11 metrələrdən yararlanmadık və yenə də oyun getdi 11 metrələrə. Yenə də Allahın köməkliyi 11 metrələrlə keçib finalda Qəbələ ilə görüşdük. Qəbələ dediyim, bildiyiniz kimi keçən il 13 liqasının qalibi idi. Onlarla final mərhələsində başa-baş mübarizə apardı. Bəxtimiz deyim ki, Qəbələnin də qol vurma imkanları oldu, bizim də qol vurma imkanlarımız oldu. Lakin dəyərləndirə bilmədik. Oyun yenidən 11 metrələrə kimi uzandı. Lotereyada bəxt bu dəfə üzümüzə gülmədi. Qəbələ qalib gəldim, onda ikinci yeri qazandıq. Amma mən deyərim ki, bu pis nəticə deyil. Biz komanda oyunu sayəsində, öz oyun sayəsində, öz adından söz dedizdirdi və bütün mütəxəssislərin fikrinə görə Azərbaycanda 13 liqasında ən güclü komandalardan biri də biziz. Bu bizi sevindirir və bu çempionatda bizə yaratdığı yardıma, şəraitə görə rəhbərimizə minnətdarımızı bildirir ki, bizi formalarla, toplarla, yarışa gedib gəlmək, avtobuslarla və hər cür şəraiti bizə yaratdı. Və biz də çalışırdıq ki, rəhbərliyinizi nağ eləyək. Düzdür, çempionluğa oynayırdıq, amma alınmadı. Mən elə yəri ikinci yerdə pis nəticə deyil və çalışdıq öz zəhmətimizdən rəhbərliyimizin üzünü ağardı. Bu qədər. Aydındır. Biz söz açdınız final görüşündən. Sizcə bu final görüşündə qələbə əldə etmək üçün komandaya nə çatmadı? Mən deyərdim ki, bir balaca yorğunluq vardı komandada. Çünki 5 oyun dalbadal, 5 gün dalbadal oyunlara çıxırdıq. Digər rəqiblərə nisbətən biz bu final mərhələsinə gəlib çıxana kimi 2 oyun əlavə vaxt oynamışdıq və 11 metrələrlə bu psixoloji gərginliklərdən keçmişdik, streslərdən keçmişdik. Və bu psixoloji gərginliyin yığılması, o streslərdən keçmə, yığılma oyunçularda yorğunluğu yığdı. Biz, mən deyərdim ki, final oyununda birinci hissədə üstünlük bizim tərəfimizdə idi və 2-3 qol imkanlarından yararlana bilmədik. Əgər yararlansaydıq, mən deyərdim ki, oyunu apara bilərdi. Amma ikinci hissədə Qəbələ toparlandı və üstünlüyü ələ aldı. Düzdə onların da imkanları oldu. 2-3 qol imkanlarından istifadə eləmədilər, edə bilmədilər. Komandamız axıra kimi döyüşdü və oyunu 11 metrələrə kimi apardıq. Orada da 11 metrə bildiyiniz kimi lotereyadır. 2 dəfə bizim üzümüzə gülmüşdü, 3-cü dəfə bəxtimiz gətirmədi, ona görə qolları vuramdı. Aydındır. Başçılıq etdiyiniz komandanın gələcək planları haqqında məlumat öyrənmək istərdik sizdən. Gələcək planlarımız belədir. İndi inşallah bizim iyun ayında beynəlxalq turnirimiz var. Interin 10 illiyinə, yubileyinə həsr olunmuş. Xaricdən komandalar, klublar dəvət olunub. Azərbaycandan biz Inter olaraq Azərbaycanı təmsil edəcəyik. Və çalışacaq bu turnirdə Azərbaycanı uğurla təmsil eləyək ki, rəhbərliyin bizə göstərdiyi o münasibəti öz oyunumuzla, necə deyərlər, o münasibətə xoş biz öz oyunumuzla onları doğruldaq, ümidlərini doğruldaq, bizə olan ümidlərini. Bildiyiniz kimi 99-cu illər 2016-cı il Avropa çempionatını Azərbaycanda keçiriləcək və o final mərhələsinə düşdüyünə görə indi 99-cu illərə böyük fikir verilir və o oyunçular arasından gələcəyin yığmasını topu yığmaq istəyirlər və bizim komandada da mənim fikrimcə o yığmaya düşə biləcək səviyyədə oyunçularımız var və toparlanıb. Biz çalışacağıq ki, həmən oyunçuların texniki, taxniki bağından inkişafına nail olaq
və 2016-cı ilə kimi o həmin oyunçulardan minimum heç olmasa bir 3-ü 4-ü Azərbaycan yığmasında bizim ölkəmizi təmsil etsin Intern adına. Aydın da Hikmət müəllim, bir də sizi təbrik etmək istərdim və gələcəkdə uğurlar arzulamaq istərdim. Sağ olun. Elçin, komandamız gümüş medal qazandı, ikinci yer tutdu. Sən ümumiyyətlə bu nəticədən razısan mı? Bu nəticədən belə baxanda əslində razı deyiləm. Çünki biz finala qədər hamıyla yaxşı oyun göstərə-göstərə gəlib çıxmışdıq ora qədər. Hər komanda güclü idi. Bura qədər gəlib çıxıblarsa güclü idi. Amma biz elə bil ki, onlara da qarşı daha da üstün oynamağa çalışdıq ki, onlara qələbə qazanıb finala çıxaq, müəllimimizin tapşırıqlarını doğruldaq. Elədik, çıxdıq. Qabağımıza ən çətin oyunumuz oldu Neftçi ilə. Neftçi axıra qədər bizlə mübarizə elədi. Prosto penallarda qapçımız sağ olsun, bəxtimiz gətdi. Elə bil ki, penallarda udduq, çıxdıq finala. Finalda Qəbələ ilə oynadıq. Prosto Qəbələ bizlə, onlar da bizim üçün pas oynamağı xoşlayan komandadır. Nə istəyirlər, onlar da pas oynaya. Qəbələ ilə də istədik ki, onlar da udaq. Prosto ki, nəsə alınmadı. Komanda çatışmayan cəhətlər var idi. Penaltilərə gəldi ora, amma penaltilərdə bəxtimiz gətmədi, məğlub olduq, ikinci yer tutduq. Gələcək mövsümdə necə? Interdən qızıl medal gözləmək olarmı? Gələcək mövsümdə hamımızın bir ümidi var ki, o da ki, qızıl medal almaq, tərk oyuna çıxanda biz qələbəyə çıxırıq. Heç vaxt məğlubiyyət üçün çıxmırıq. Burası elə bil ki, gələn mövsümlərdə bizim ancaq bir hədəfimiz varsa, o da qızıl medal almaqdır, birinci yer tutmaqdır. Çox sağ ol, təbrik edirik. Ayxan, komandamız ikinci yer tutdu. Çətin, çox çətin bir mövsüm alındı. Ümumiyyətlə, nə deyə bilərdin bu keçirilən turnir barədə? Çətin mövsüm alındı, amma bizim üçün elə çətin deyildi. Bizim hər komandan asanlıq da keçdi, amma axırıncı yarı final və final oyunları bizim üçün nisbətən çətin oldu. Finalda Qəbələ güclü komandadır. Biz onlarla oynadıq, lakin penallaşmada bəxtimiz gətmədi. Qapçımız bir topu çıxartsa da yenə məğlub olduq. Ona görə çempionluqdan çıxdıq. Bizdə olan məlumata görə turnirin ən sərrast oyunçusu olmasam, qol vurmaq necə çətin deyildi mi? Yox, Kaşalısın kapitanımız pas çıxardırdı, vururdu. Gələcəkdə necə? Böyük futbolçu olub, yəni çoxlu-çoxlu qolları vurmaq istəyirdin? Ha, əlbəttə ki. Kimə oxşamaq istəyirdin belə hücumçulardan? Messi. Bəs Inter bizim əsas komandadan hansı futbolçuları bəyənirsən? Mən Inter-in əsas Karlsons-u bəyənirəm. U13 liqası hər mövsüm çətin, gərgin mübarizə ilə seçilir. Bu ildə belə oldu. Mövsümün nəticəsinə görə Inter ikinci yer tutdu. Ümumiyyətlə, sən nə deyə bilərdin keçirilən oyunlar və mövsüm barədə? Biz yaxşı oynadıq. Prosto finala çıxdıq. Ən güclü oyun Neftçi ilə oynadıq. Keçdik Neftçini. Prosto finalda Qəbələyə biraz çətin oldu. Uda bilər deyə nə qədər şanslarımız oldu. Prosto vuranmadıq da. Penallaşmalarda utdular bizi. 4-1 finalda və yarım finalda sən komandaya xilas edib, yəni oyun sonrası penalti seriyasında çox vacib toplar çıxardmışsan da. Ümumiyyətlə, komanda yoldaşları sənə buna görə təşəkkür eləyiblərmi və final görüşlərdə niyə bəs penalti seriyasında kömək edə bilmədi? Təşəkkür eləyiblər bizim oyunçular, çox sağ ol. Tək mən eləmədim, hamısını komanda da bacardı, bizimlə elədi. Prosto finalda da, nə bilmək, çıxardanmadım, baxdım, gətirmədim. Düz seçmədim.